Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi və mən təbiəhum bi ihsanin ilə yevmiddin əmmə ba'd. Deməli, qardaşlar, Uca Allahın rəfəqəti ilə firqələr və parçalanma haqqında olan kitabı oxumağa davam edirik. Biz deməli, bundan öncəki hədislərdə oxuduq ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verib ki, bu ümmət parçalanacaq. Necə ki, Yahudilər parçalanıb, Nəsranilər parçalanıb, 71, 72. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, mənim ümmətim 73 firqəyə bölünəcək. Və sonra o 73 firqədən bildirdi ki, bir dənəsi sadəcə qurtulmuş firqədir. Və digərləri hamısı odda olacaq. Və buradan bir çox faydalar götürdük ki, yəni biz ümmətin parçalanmamasını istəməməklə deyil. Bu hətmən baş verməli olan bir məsələdir. Çünki bu qeybi məsələdir. Peyğəmbər sallallahu aleyhi ve sellem Allahdan olan bir vəhy ilə bunu xəbər vermişdi ki, bu baş verəcək. Amma bu hələ son demək deyil. Baş verəcək, amma bunların içərisində bir dənəsi var ki, onlar daim haqq üzərində olacaqlar. Qiyamətə qədər heç kim onlara zərər verə bilməyəcək və onlar da Peyğəmbər sallallahu aleyhi ve sellem və onun əshabının yoluna gedənlər dedik. İndi burada məsələlərdən biri odur ki, hər kəsi bu maraqlandıran məsələlərdən biridir ki, niyə görə Yahudilər 71 firqəyə, Nəsranilər 72 firqəyə, müsəlmanlar 73 firqəyə bölünür. Yəni say baxımından onların parçalanmasından çox kim görünür. Bu düzdür. Halbuki Allah azza və cəllə buyurur ki: "Kuntum xayra ummetin uxricet lin-nasi ta'muruna bil-ma'rufi ve tenhauna 'anil-munkari ve tu'minuna billah." Siz insanlar içərisində çıxarılmış ən xeyirli ümmətsiniz. Yaxşılığa əmr edir, pislikdən çəkindirirsiniz və Allaha da iman edirsiniz. Əl-İmran surəsi 110-cu ayə. Bu belədir ki, yəni bizim ümmət bax, digər ümmətlərin hamısından ən xeyirlisidir. Amma bununla yanaşı parçalanma məsələsinə gələndə bizim ümmətdəki olan parçalanma digərlərindən daha çoxdur. Və o məsələni götürəcək. Çünki bu şübhə olaraq gələ bilər ki, niyə görə də? Belə deyək ki, bu məsələnin bir çox cəhətdən cavabları var. Ən birincisi odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin risalətinin ümumi olması. Peyğəmbər sallallahu aleyhi və səlləm bütün insanlara göndərilib. Necə ki, Allah azza və cəllə Səbə surəsi 28-ci ayəsində buyurur ki: "Və mə ərsəlnəkə illə kəffətən lin-nəsi bəşirən və nəzira, vələkinnə əksərən-nəsi la ya'ləmun." Biz səni bütün insanlara müjdələyən və qorxudan olaraq göndərmişik. Müjdələyən və çəkindirən. Müjdələyən və qorxudan. Amma insanların çoxu bunu bilmirlər. Və burada görürsünüzmü? Allah azza və cəllə Səba surəsi 28-ci ayədə burada açıq aydın buyurur ki, biz səni bütün insanlara göndərmişik. İnsanların hamısına göndərmişik. Allahın mükafatı ilə müjdələyən və onun cəzası ilə qorxudan olaraq göndərmişik. Amma buna baxmayaraq yenə də insanların çoxusu bu haqqı bilmir və bundan üz döndərirlər. Və belə olan halda Peyğəmbər sallallahu aleyhi ve sellem bütün insanlara göndərildiyi halda ona deməli cavab verənlər də, bu dəvətə cavab verənlərin də sayı nə olur? Çox olur. Çox böyük sayda Peyğəmbər sallallahu aleyhi ve sellemin dəvətinə cavab verən insanlar var. Və bu da onların içərisində həlak olmuş firqələrin sayının da çox olmasına təsir edir. Necə ki, onun dəvətinə cavab verənlərin sayı çoxdur və həm eyni zamanda Peyğəmbər sallallahu aleyhi ve sellem bütün insanlara göndərilib, eləcə də onların içərisində həmən o parçalanmış, həlak olmuş firqələr də buna görə çoxdur. Sual çıxa bilər ki, bəs məgər əvvəlki Peyğəmbərlər bütün insanlara göndərilməyib? Cavab odur ki, xeyr. Əvvəlki Peyğəmbərlər bəli, bütün insanlara göndərilib. Məsəl üçün onlardan Musa aleyhissalam. Musa aleyhissalam Bəni İsrailə göndərilib. İsa aleyhissalam Bəni İsrailə göndərilib. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem bu haqda nə deyir? Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem وَكَانَ النَّبِيُّ يُبْعَثُ إِلَى قَوْمِهِ خَاصَّةً. Vaxtıyla Peyğəmbər öz qövmünə xüsusi olaraq göndərilirdi. Xüsusi olaraq öz qövmünə göndərilirdi. وَبُعِثْتُ إِلَى النَّاسِ عَامَّةً. Mən isə bütün insanlara göndərilmişəm. Və sonra digər hədis, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "U'titu xamsan
ləm yu'təhunna əhədun qabli. Mənə 5 şey verildi ki, məndən öncə bu 5 şey heç kimə verilməyib. Yəni peyğəmbərlərdən heç kimə verilməyib. Onlardan biri nədir? Deyir ki, kənə kullu nəbiyyin yub'athu ilə qavmihi xassa. Peyğəmbərlər əvvəlki peyğəmbərlər öz qövmünə xüsusi olaraq göndərilirdi. Xüsusi olaraq öz qövmünə göndərilirdi. Və bu'ithu ilə kulli əhmərə və əsvad. Mən isə hər bir qara və qırmızıya göndərildim. Yəni dərilərin rəngləri, irqləri, bəli, qövmlər bütün insanlara göndərildi. Yəni dinin əsası olaraq biz dedik ki, əvvəllər də demişdik ki, İslam dini elə əvvəldən ta Adəm əleyhissalamdan Muhammed sallallahu əleyhi və səlləmə qədər bu bir dindir, o İslamdır. Amma elə peyğəmbərlər olub ki, İslam dininin əsası qalmaqla, tövhid və şirkdən çəkindirmə əsas qalmaqla şəriətlərdə fərqlilik olub. Məsəl üçün, Yahudilərə göndərilmiş şəriət sırf onlara xas olub. Musa aleyhissalam, İsa aleyhissalam onlara xüsusi nə gətirib? Şəriət gətirib. Allah Azə və Cəllə onlara xüsusi eləyib bunu. Baxmayaraq ki, Musa aleyhissalamda, İsa aleyhissalamda sadəcə öz qövmlərinə göndərilib, onlardakı parçalanma bax bu saydadır. Yəni 71-72. Amma halbuki həm müddət baxımından qısa olub, zaman baxımından, həm də adam sayı baxımından az olub. Amma buna baxmayaraq o qədər çox parçalanma baş verib onlarda. Yəni bu parçalanma artıq Muhammed sallallahu aleyhi və səlləm göndərilənə qədər onlarda baş vermişdi. Yəni bu da qısa bir müddət idi yəni. Amma Muhammed sallallahu aleyhi və səlləm isə bütün insanlara göndərilib. Ərəbinə də, digərinə də. Burada həmçinin başqa o şübhə əhlinə də cavab var ki, bəziləri deyir ki, yəni bu İslam dini ərəblərin dinidir. Onlara xas. Bunu da əslində bizən şübhə tərəfdən müəyyən bənzərliklərdən götürüb deyə bilərlər. İnsan şübhəyə düşə bilər. Məsələn, baxır ki, Musa əleyhissalam Bəni İsrailə göndərilib. İsa əleyhissalam da Bəni İsrailə göndərilib. Muhammed sallallahu əleyhi və səlləm də ərəblərə göndərilib. Bizlə nə əlaqəsi? Yəni belə şübhə ola bilər. Amma fərq var. Bunu biz hardan bilirik? Elə Peyğəmbər sallallahu əleyhi və səlləm öz sözündən və həmçinin Quran ayəsində. Az öncə oxuduğumuz Quran ayəsində Allah Azə və Cəllə buyurur ki, mən səni bütün insanlara müjdələyən və xəbərdar edən olaraq göndərmişəm. Amma insanların çoxsu bunu bilmir. Bəli. Yəni deməli biz burada Muhammed sallallahu əleyhi və səlləmlə İsa əleyhissalamı, Musa əleyhissalamı bu məsələdə eyniləşdirə bilmərik. İkisi də peyğəmbərdir. O heç. Amma onların kimə göndərilməsi məsələsində fərq var. Açıq aydındır ki, artıq yəni istəyir ərəb olsun, istəyir rus olsun, istəyir yahudi olsun. Kimliyindən asılı olmayaraq Muhammed sallallahu aleyhi və səlləm şəriətinə mükəlləf. Məntiq də bunu təsdiqləyir. Çünki Muhammed sallallahu aleyhi və səlləm peyğəmbərlərin sonuncusudur. Peyğəmbərlərin sonuncusudur. Hətta elə qövmlər formalaşa bilər ki, Muhammed sallallahu aleyhi və səlləm göndəriləndən sonra ortaya çıxsın. Muhammed sallallahu aleyhi və səlləm vəfatından 100 il sonra çıxsın, 1000 il sonra ortaya çıxsın. Allah Azə və Cəllə peyğəmbərlik məsələsini, risalət məsələsini elə bir formada kamilləşdirdi, təkmilləşdirdi, sonlandırdı ki, bütün insanlara aid edərək qiyamətə qədər nə qədər insanoğlu doğulacaq, həmçinin cinlər Muhammed sallallahu aleyhi ve sellem olan hamısının peyğəmbəridir. Hamısı Muhammed sallallahu aleyhi ve sellem risalətinə cavab verməklə, tabi olmaqla mükəlləfdir. Və fərqi gördünüz? Və bu belə deyək ki, Allah Azə və Cəllənin kamil hikmətindəndir. Kamil hikmətindəndir. Ona görə bugün demək ki, Muhammed sallallahu aleyhi ve sellem düzdür. Bəziləri deyir, biz qəbul edirik o peyğəmbərdir, amma o ərəblərin peyğəmbəridir. Bizədir, xeyr elə deyil. Muhammed sallallahu aleyhi ve sellem bütün insanlığa göndərilmiş bir peyğəmbərdir. Bax, mən az öncə dediyim məsələ var ki, yəni peyğəmbər sallallahu aleyhi ve sellem bütün insanlara göndərilib. Məsəl üçün orada ola bilər ki, biri desin ki, yox bu, yəni peyğəmbər göndərilməmiş insanlara aiddir. Məsələn, Bəni İsrailin öz peyğəmbəri var, Musa aleyhissalam. Onların öz dinləri var, Yahudilik. Hristiyanların da öz dinləri var. Orada İsa aleyhissalamın göndərilib Hristiyanlıq öz dinləri var. İndi bax, oxuyacağım bu hədisə bax. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əbu Hüreyrə radiyallahu anh rəvayət elədiyi hədisdir. Deyir ki, وَالَّذ۪ي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ
la yesma'u bi ahadun min hadihil ummə. Nəfsim, yəni canım əlində olana and olsun ki, bu ümmətdən, bax bu hissəsini yazı salın, bax bu ümmətdən deyir. Bu ümmətdən mənim haqqımda eşidən elə bir kəs yoxdur ki, Yahudiyun və la Nəsraniyun, istər Yahudi olsun, istər Nəsrani olsun, bax yəni Xristiyan. Thumma yamutu və lem yu'min billəzi ursiltu bihi illə kənə min əshabin nər. Sonra, yəni mənim göndərildiyimi eşidəndən sonra, mənim haqqımda bilgi edinəndən sonra mənə iman etmədən, yəni mənimlə göndərilənə iman, ursiltu bihi, mənimlə göndərilənə iman etmədən ölərsə, o cəhənnəm əhli olar. İstir Yahudi olsun, istir Nəsrani olsun. Bax, indi bu hədisin əzəmətinə baxın. Peyğəmbər sallallahu aleyhi və səlləm burada Yahudi və Nəsraniləri xüsusi olaraq qeyd elədi. Amma əvvəl nə demişdi? Bu ümmətdən mənim haqqımda eşidib, mənimlə göndərilənə iman etməyən hər bir kəs cəhənnəmdədir. Yahudi olsun, Nəsrani olsun. Mənası budur. Deməli, bu insanlıq bütünlüklə kafiri ilə, mömini ilə, bütün hamısı, Yahudi, Nəsrani, bütpərəstlər, hamısı ümmət hesab olunur. Peyğəmbər sallallahu aleyhi ve sellem ümməti hesab olunur. Bu birinci. Amma bu hansı ümmətdir? Ümmətü da'va, dəvət olunanlar. Amma kim ki artıq bu dəvətə cavab verir, onlar olurlar müsəlman, təslim olurlar, tövhid əhli müsəlman. Amma digərləri isə cavab verməyənlər, hələ mükəlləf olanlardır. İstər Yahudi olsun, istər Nəsrani. İndi bax, burada fikir ver. Peyğəmbər sallallahu aleyhi ve sellem xüsusi olaraq Yahudi və Nəsraniləri qeyd elədi adları ilə, amma digərləri də ümumi olaraq dedi. Burada nə başa düşürük? Deməli, Yahudilərə kitab gəlib, Nəsranilərə kitab gəlib. Bununla yanaşı, bununla belə Muhammed sallallahu aleyhi ve sellem risaləti onlara da aiddir və iman etməsələr, hətta cəhənnəm odu onları gözləyir. Deməli, digərləri daha avlədir. Deməli, heç kitab məsəl üçün əhli olmayan bütpərəstlər, digər kafir qövmlər hamısı buraya aiddir. Əgər bax, hikmətə bax, Peyğəmbər sallallahu aleyhi ve sellem kəlamında hikmətə bax, Yahudi və Nəsraniləri qeyd etməsə, ümumidirsə, Yahudilər deyir ki, yox, bizə aid deyil. Bizim öz kitabımız var, öz Peyğəmbərimiz var. Nəsrani dedik, bizim öz kitabımız var, öz Peyğəmbərimiz var. Muhammed sallallahu aleyhi ve sellem adlarını çəkir. Yahudi, Nəsrani, fərqi yoxdur. Deməli, bu digər hədislərdən də, ayələrdən də bilinir, o heç. Amma bax, belə açıq aydın kəlmələrlə artıq nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm burada sualların hamısını cavablayır və yaxud da ki, şübhə qapısını bağlayır. Muhammed sallallahu əleyhi və səlləm göndərilməsi ilə digər bütün şəriətlər nəsx olunub. Bütün şəriətlər nəsx olunub. Hər kəs Muhammed sallallahu əleyhi və səlləmin şəriəti ilə mükəlləfdir. Şəriətinə cavab verməklə mükəlləfdir. Ona görə bu günlərim İslam hökmləri ilə hər bir kəs mükəlləfdir. Hətta dünyanın o ucunda da olsa, Xristiyan da olsa, Yahudi da olsa və s. və s. İmam Ən-Nəvvi rahimehullah deyir ki, bu hədisə şərh verərək deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir: "La yesma'u bi ahadun min hadhihi'l ummə." Mənim bu ümmətdə mənim haqqımda eşidən hər bir kəs deyir. Deyir ki, bu həm Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında mövcud olan insanların hamısına aiddir. Həm də qiyamətə qədər olacaq hər bir kəsə aiddir. Hamısının Peyğəmbər sallallahu əleyhi və səlləm şəriətə tabe olması vacibdir. Sadəcədir Yahudi və Nəsraniləri xüsusi olaraq burada qeyd edir ki, onlar kitab əhlidir və digərlərinin də daha avlədir. Yəni kitab əhli olmayan daha avlədir Peyğəmbər sallallahu əleyhi və səlləmə iman etməsi daha vacibdir. Deməli buradan nə çıxdı? Ümmətü da'va bütün insanlardır. Bütün insanlar. Ona görə hər hansı bir Yahudi deyənməz ki, mən Yahudiyəm, sizin dininiz sizə, bizim dinimiz bizə. Elə deyənməz. Biz deyirik ki, qardaş, sənə də aiddir bu din. Allah eyni Allahdır, bir Allahdır. Peyğəmbərləri göndərən eyni Allahdır. Ən sonucu Muhammed sallallahu aleyhi ve sellem göndərib. Və onları xüsusi olaraq ərəblərə göndərməyib. Deyib ki, bütün insanlara aiddir bu. Mən bunu deyir, mən deyir səni bütün insanlara göndərmişəm. Allah azza və cəllə özü bunu deyir. Bax, bu ayəni yenə oxuyuram. Səbə surəsi 28-ci ayə. وَمَا أَرْسَلْنَاكَ إِلَّا كَافَّةً لِلنَّاسِ بَشِيرًا وَنَذِيرًا. Biz səni ancaq
bütün insanlara müjdələyən və xəbərdar edən olaraq göndərir. Yəni ümumən müjdələmək və xəbərdar etmək peyğəmbərlərin vəsflərindən. Yəni peyğəmbərlərin vəsfi budur. Peyğəmbərlərin vəzifəsi budur. Müjdələyir və xəbərdar edir. Allahın savabı ilə müjdələyir. Yəni iman etsən, əməl etsən, savabı budur, mükafatı budur. Əgər iman etməsən, küfrlərə qalsan, günah etsən, cəzası budur. Müjdələyən və xəbərdar. Amma burada məsələnin əsas tərası bizə lazım olan hissəsi ən əsas haradır? İllə kəffətən linnəs. Bu hissəsi. Bütün insanlara göndərildi. Bütün insanlara. Hansı ayədir? Səbə surəsi 28-ci ayə. Bizim Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem eyni zamanda bütün insanların da Peyğəmbəridir. Yəni onların hamısına göndərilib. Ona görə də bu ümmətdən də parçalanmanın sayının çox olması təəccüb doğurmamalıdır. Çünki bütün insanlara göndərilib. Belə olanda Peyğəmbər sallallahu aleyhi ve sellemə cavab verənlərin də sayı çox olur. Yəni qəbul edənlər. Bir var, bir qövm olsun, balaca bir qövm, bir də bu qövm, o qövm, bu ölkə, o tərəf, bu tərəf, hər tərəfdən İslam'a girənlər var. İstər istəməz fərqliliklər də ona görə daha çox olur.